Markete sadəcə su və çörək almağa düşmüşdüm. Gördüm ki, nə qədər insan var. Sən demə Bazar Store şok endirimlər eləyirmiş və 200 manat orada xərclədim. Düşündüm ki, endirimdən indi yararlansam, qarşı gələn həftələrdə çox da alış-veriş eləməyəcəm. Bəzi məhsullar, misal üçün bu plastik qablar doğrudan da şok endirimdir. Digərləri bilmirəm, şokdur yoxsa yox, ona artıq siz qərar verin, zəhmət olmasa rəylərdə yazın. Hansı məhsulu həqiqətən də sərfəli almışam, hansı məhsulu baha almışam, xahiş edirəm rəylərdə yazın, gələn dəfə eyni şeyləri təkrarlamayım. Bibrinin yersilərini göstərəndə bir faciə baş verdi. Gördüyünüz kimi aldığım kofenin biri sındı, amma yaxşı ki Dyson'ın Temu versiyası var məndə. Linkini də profilimdə paylaşmışam. Sonra gördüm ki, bəzi şeylər çatışmır, yenə düşdüm, aldım qalanını.